bütün insanlar fərqlidir. Hər birimiz həyata baxış, düşüncə, davranış və ünsiyyətimizlə fərqlənirik. Lakin bu fərqlər bərabər hüquqlarımıza təsir etməməlidir. Fərqliliklərimiz bizi bir-birimizdən ayırmağa, cəmiyyətdən təcrid olunmağa, bərabər imkanlarımızın məhdudlaşdırılmasına səbəb olmamalıdır. Hər varlıq dəyərlidir. İlk öncə təşəkkür edirəm dəvətinizə görə. Sözün açığı ilk dəfəyəm belə bir qrupda. Burada başa düşə bilmədim nə baş verir. Amma bir onu gördüm ki, burada yaxşı bir pozitiv enerji var. Və insanlar bir-birindən o enerjini ala bilir. Sonda deyə bilərəm ki, doğrudandır. Heç bir yorğunluq yoxdur. Əksinə, gözəl insanları gördüm. Gözlərində yüksək var. Və hamını təbrik edirəm və onlara arz edirəm. İnanırıq ki, yaradıcılıq xüsusi bacarıqlara yox, birliktəlik prinsipinə dayanmasına inanırıq. Daha çox insan faydalana biləcəklər, birlikdə olaraq, bir-birindən öyrənə biləcəklər, özünü fərd olaraq ifadə edə biləcəklər və deyim yolla, daha çox hərəkət vasitəsilə, bədəndəki olan hissiyatı artıraraq və biz daha çox indiki anda ola bilirik.